Və Allah Teala öz kitabında buyurur ki: "Qul bi fadlillahi və bi rahmetihi febizalike felyefrahu huve hayrun mimma yecmaun." De ki, Allahın lütfü və rəhməti ilə sevinin. Bu onların topladıqlarından, yəni topladığı dünya malından daha xeyirlidir. Yəni insanın Allahın lütfü ilə sevinməsi, rəhməti ilə sevinməsi. Mömin insan necə də bu ayın gəlişi ilə sevinməsin. Yəni bu ay oruc ayıdır, qiyam ayıdır, rəhmət ayıdır, məğfirət ayıdır, günahların bağışlanma ayıdır və cəhənnəmdən azad olma ayıdır. Xeyirlər ayıdır, bərəkət ayıdır. Və bu ayda cənnət qapıları açılır, cəhənnəmin qapıları bağlanır və şeytanlar qandallanır. Və bu ay sədəqələr ayıdır, xeyirxahlıq və ihsan ayıdır. Və bu ayda savablar qat-qat artıq olur və günahlar azalır. Və bu ay təravih və Allahı zikr etmə ayıdır. Allah Teala buyurur: "Şəhru Ramazanəl-ləzi unzilə fihil Qur'an hudən linnas." Yəni Ramazan ayı Qur'anın insanlara doğru yolu göstərən Qur'anın nazil edildiyi bir aydır. Və bu Qur'anda hidayət dəlilləri və furqan vardır. Yəni haqqı batildən ayırt etməsi. Ramazan ayı öz lütfü ilə artıq məşhur olmuşdur və bu barədə bir çox dəlillər vardır. Bəl və a'zamu nəfəhat el-ilahiyyə. Yəni ilahi Allah Teala'nın, yəni ilahi rəhmətin əsdiyi bir aydır.